Azərişıq ASC işğaldan azad edilmiş ərazilərin elektrik enerjisi ilə təchizatı istiqamətində işləri davam etdirir. ASC-dən verilən məlumata görə, Cəbrayıl rayonundan sonra Şuşada da qurumun hesabına işıq yaranmağa başlayıb. Bunu Şuşa məscidinin işıqlandırılması ilə bağlı yayılmış kadrlardan görmək mümkündür. Ali Baş Komandanın rəhbərliyi altında işğaldan azad edilmiş ərazilərimizin dayanıqlı və keyfiyyətli elektrik enerjisi təchizatının yaxşılaşdırılması istiqamətində işlər davam etdirilir. Allah'a ibadət edir. Neçə illər idi bu məscid? Düşmən əsarətin altında qalmışdı. Axır ki, azan verdi. Allah'a şükür olsun. Allah.